Hypers klubu olarak mən çalışdığım qədər istəyirəm ki, futbolçulara yaxşı şərait yaradım. O region liqasından asılı olmayaraq çalışıram ki, yaxşı şərait yaradım. Qarmel, bəs perspektiv necədir? Məsələn, siz çalışırsınız, şərait yaradasınız. Bəli. Bəs uşaqlar necə buna əməl edirlər? Yəni, ümumiyyətlə, gənclərin perspektivini necə görürsünüz? Sağ olsunlar. Birinci məşqdən, yəni gördüm ki, necə həvəslə məşq edirlər. Cavanlardan tutmuş, deyək ki, təcrübəli oyunçular. Harda eləyirsiniz məşqləri yeri gəlir? Hal-hazırda biz məşqlərimiz, deyək, birinci Qaraçuxur qəsəbəsində başladıq. Ondan sonra yavaş-yavaş gəldi. İndi hal-hazırda Neftçi bazada deyirik. Çətindir yəqin ki, bugün stadion tapmaq. Həddindən artıq çox çətindir. Yəni region, bir dənə region liqasında deyə Şəfaz stadion olsun, digər olsun, bir meydançada 7-8 komanda həm məşq eləyir, həm oynayır. Yəni həddindən artıq çox çətindir. Yəni biz niyə 1-ci, 2-ci, 3-cü liqa yarandı eyni Türkiyə kimi. Biraz stadion qıtlığı həddindən artıq çoxdur. Yəni mən buradan da yəni üzümü tuturam yaxşı. Yəni deyək ki, bugünkü gün deyirlər o stadion həm maddi cəhətdən yaxşıdır, həm maliyyə cəhətdən yaxşıdır, həm də uşaqlarımızın inkişaf cəhətindən mən istəyərəm ki, stadion tikilsin. Amma hər hazır tikilib icarəyə verilsin. Bəli, bəli. Yəni mən ən azından ot deyərdim, amma ota baxmaqda çox çətindir. Yəni süynüdə biraz çətindir, diz ağrıyır, bel ağrıyır, biraz çətindir, amma bugünkü gün deyək ki, bizim yeni yetmələr otda məşq eləsin. Valla inkişaf həddindən artıq çox olar. Yəni, niyə məcburuq süni tikməyə ki, hava şəraitinə görə ota baxmaq bir çətindir. Onun dərmanı var, digər şeylər var, yəni ot yanır. İndi, amma elə ot var ki, biz milli komandamız Rusiyada oynayanda, Lujnikidə otla sünün qarışığını oynamışdıq. Yəni, tikiliş baxdıqca, özümüz də gördük, otla sünün qarışığı oynamışdıq. Yəni, çox maraqlı tikmişsiniz. Bilirsiniz, niyə onu elə etmişsiniz? Orada maroz həddindən artıq çox olur axı, bilirsiniz, Rusiyada. Soyuqa davamlı olsun. Amma onlar necə eləsə, amma elə biz o vaxt Xəzər Lənkərindən getmişdik, baxırdıq Rusiyada, hava maroz, amma otu necə saxlayırlarsa, yam yaşıl. Yəni, biz də özümüz də məhdar qalq ki, necə saxlayırlar bu otu. Ona görə də inşallah ki, yəqin bizdə də meydan çalır, həddindən artıq çox olar. Yəni, baxırsan ki, yer də yoxdur. Mini futbol meydançalarımız çox. Yox, həddindən artıq çox. Bizə isə böyük futbolçular. Yox, yox, bizə əgər istəyiriksə, ən azından 100 metrəlik lazımdır. 100-ün 60-a, yəni mütləq. Məncə, valla, onu deyilsələr, yəni bu saat Qarabağ komandasının akademiyası meydançı axtarır. Yəni, akademiya üçün meydançası yoxdur bu saat. Sərhədçi də məşq edir. Sərhədçinin də demək olar ki, süni örtüyü yoxdur. Elə asfaltın üstündə oynasaz, ondan yaxşıdır. Hər halda yaxın gələcəkdə onlar səhv eləmirəmsə bazada tikmək istəyirlər. Yəni fikirləri var, bəli, amma bununla bağlı fikirləri var, amma deyirlər yoxdur.